Qarabağın mədəni irsi. Şuşa xalçaları. Qədim zamanlardan Azərbaycanın əlverişli iqlim şəraiti burada xalçaçılığın inkişafına təkan verib. Arxeoloji tapıntılar və tarixi yazılı abidələr göstərir ki, Azərbaycan ərazisində eramızdan əvvəl 2-ci minillikdə insanlar xalça və xalça məmulatı toxuyaraq öz zərifliyi, gözəliyi ilə seçilən müxtəlif əşyalar hazırlayıblar. Azərbaycan xalçaları arasında Qarabağ xalçaları xüsusi yer tutur. Bu xalçalar öz mükəmməl toxunuşu, iri ölçüləri, rəngərəng çalarları ilə həmişə seçilib. Rəng palitrası isə Qarabağın təbii coğrafi şəraiti, gözəl mənzərələri, bağları, meşələri və yaşıl çəmənlərindən gələn şux, qırmızı, sarı, parlaq və kontrast rənglərdən ibarətdir. Qarabağ tipinə Şuşa, Qarabağ və Cəbrayıl xalça qrupları aiddir. Şuşa qrupuna aid Malıbəyli, Lənpə, Baxçada güllər, Bulud, Saxsıda güllər və Nəlbəki gül xalçaları hündür xovu, əlvan, şux koloriti və nazik incə toxunuşu ilə seçilir. Bir qayda olaraq bu ərazilərdə xanlara məxsus böyük sarayların və iri malikanələrin bəzədilməsi üçün böyük ölçülü xalılar toxunub. Buna nümunə olaraq 3-5 hissədən ibarət dəst xalı qəbələri misal çəkmək olar. Bu dəstlərin toxunmasında əsasən lənpə, qoca, balıq, boynuz, açma yumma, bulud kimi geniş yayılmış çeşnilərdən istifadə edilib. Bulud, baxçada güllər və saxsıda güllər adlı məşhur Şuşa xalçalarının toxunmasına Azərbaycan-Rusiya arasında mədəni-iqtisadi əlaqələrin yaranmasından sonra başlanılıb. 19-cu əsrin ikinci yarısından etibarən Rusiyadan Azərbaycana müxtəlif çeşidli mallar gətirilirdi. Şuşa sənətkarları həmin məmulatların üzərindəki təsvirlərdən ilham alaraq bu cür xalçalar toxuyurdular. Qarabağın mədəni irsi rubrikası CBC FM və Mədəniyyət Nazirliyinin birgə layihəsidir.